Formula 1 Azərbaycan Qran Prisinin 5 illiyinə həsr olunmuş multimedia müsabiqəsinin qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Bakı şəhər Halqası əməliyyat şirkətinin keçirdiyi müsabiqədə onlarla jurnalistin məqalə, video reportaj və foto kateqoriyasında ən yaxşı işləri qiymətləndirilib. Formula 1 yarışlarının Azərbaycanda və dünyada keçirilməsinin müxtəlif istiqamətlərini əks etdirən materialları münsiflər heyəti qiymətləndirib. Birinci yeri tutanlar mayın əvvəlində Barselonada keçiriləcək İspaniya Qran Prisinin test yürüşlərini izləmək imkanı əldə ediblər. CBS-nin əməkdaşı Nailə Həsənovanın hazırladığı reportaj video reportaj kateqoriyasında birinci yerə layiq görülüb. Mükafatlandırılma mərasiminin keçirildiyi Bakı Fotoqrafiya evində müsabiqəyə təqdim olmuş fotoların sərgisi də təşkil olunub.